Salam, illərdir milyardlıq sərvətlərə sahib bir ölkənin vətəndaşı olduğundan xəbəri olmayan Azərbaycan xalqı. 30 il qızıl mədənlərimizi Kəlbəcərdə ermənilərə və ruslara yedirsək də, digər rayonlarımızda olan qızıl yataqlarından əldə edilən milyardlar bir qrup şəxslər tərəfindən göylərə sovrulurmuş. Nədən danışmaxı? Gəlin bugün sizə Azərqol Qapalı Səhmdar Cəmiyyətinin illərlə həyata keçirdiyi maliyyə maxinasiyalarından bəhs edeyim. Bir müddət öncə kanalımıza adının gizli saxlanılmasını istəyən bir vətəndaş tərəfindən Azərqol Qapalı Səhmdar Cəmiyyətinin şefi Zakir İbrahimov və onun dəcəl oğlu Zaur İbrahimov barədə informasiyalar daxil olmuşdu. Biz informasiyaları əldə əsas götürüb, Azərqold haqqında xüsusi araşdırma həyata keçirmək qərarına gəldik. Beləliklə, bizə daxil olan məlumatda iddia edilirdi ki, Zakir İbrahimovun oğlu Zaur İbrahimov hazırda atasının rəhbərlik etdiyi Azərqold QSC-nin tenderlərini qeyri-qanuni şəkildə əldə edir və ASD Qrup MMC-yə rəhbərlik edir. Zaur İbrahimov da bir çox məmur övladları kimi Britaniyada ali təhsil alıb. Elə mən də bu yerdə sizin kimi fikirləşdim ki, görəsən hansı pulla? Böyük ehtimal ki, atasının korrupsiya yolu ilə topladığı sərvətlər hesabına. Təhsilini tamamladıqdan sonra 2019-cu ildə Bakıya qayıdır və BBC-nin həyat yoldaşı Sadıq Sadıqovun idarə heyətinin sədri olduğu Mənzil İnşaat Dövlət Agentliyində işə başlayır. Xarakterci bir açıca dəcəl, söz dinləməz, böyük kiçik saymaz olduğu deyilən Zaur İbrahimov Mənzil İnşaatı Dövlət Agentliyində də dəfələrlə dəcəlliyi etdiyindən şirkətdən uzaqlaşdırılır. Çox keçməmiş atasının gülbalası bu dəfə Buta Construction QSC təsis edərək orada işləməyə və atasına tender maxinasiyalarını həyata keçirməyə başlayır. İddialara görə 1997-ci ildə anadan olmuş bu cavan oğlanın 3 avtomobili var. Audi RS7, BMW X6, Land Rover. Hətta mənbəmiz iddia edərək qeyd edir ki, o avtomobildə silah daşıyır. Ara sıra işçilərinə hədə qorxu gəlir və lağlağa ilə yanaşır. Nəysə, qaydaq şirkət məsələsinə. Deməli, işi sifariş verən ata, işi görən isə oğul. Bu, hüquqi baxımdan çox ciddi maraq konflikti, qanun pozuntusu və eləcə də əxlaq kodeksi pozuntusudur. Belə ata-oğul əməkdaşlığı nəticəsində korrupsiya ehtimalları artır. Tapşırılan iş keyfiyyətsiz və yarımçıq görülür. Vəzifə səlahiyyətlərindən sui-istifadə edilir və s. və ilaxır yüzlərlə digər qanun pozuntusu baş verir. Bu, uğursuz layihə ilə yanaşı, yenə Zaur İbrahimovun BBC-nin yoldaşı ona birbaşa iş verməsə də rəhbəri olduğu MİDA-da tenderin qalibi olmuş Çınar İnşaat MMC-yə tapşırıq verərək, 2 binanın 2 milyon manatlıq tikintisini Buta Construction QSC-yə verdirir. Təbii ki, bu işdə yarımçıq qalır. Binanın tikintisi yarımçıq saxlanılır. Yenə də Zaurun atası və digər yaxın qohumları işə qarışır və gözünün üstündə qaşın var deyən olmur. Amma artıq tikinti bazarında qeyri-ciddi şirkət kimi tanındıqları üçün və atasının məsləhəti ilə Buta Construction QSC-nin adını dəyişdirərək ASD Qrup QSC edirlər. Ofisin ünvanını dəyişirlər, amma əməllərini yox. Şirkətin yeni ünvanı faktiki Bakı şəhəri Nərmanov rayonu Həsən Əliyev prospekti 79-da yerləşir. Şirkətin saytında yer alan məlumatlara əsasən onlar tikinti, yol salma, qazıntı işləri ilə məşğuldurlar. Araşdırmalarımız zamanı dövlət satın almaları ilə bağlı elektron hökumət portalında əldə etdiyimiz və sizin ekranlarda gördüyünüz ASD Qrup QSC Azərqold QSC-nin müxtəlif sahələri ilə əlaqələndirilməsi üçün avtomobil yollarının, Tülalların, Zurnaban, Gəncə, Kərəmli kənd ətrafı, Quşçu kənd ətrafı tikinti quraşdırma işlərinin satın alınması ilə bağlı olan tenderləri udub. Tenderlərin ümumi qiyməti isə nə az, nə çox 22.307.945 AZN təşkil edir. ASD Qrup Qapalı Səhmdar Cəmiyyətini Azərbaycan Respublikası Vergilər Nazirliyinin rəsmi elektron portalında axtarış etdiyimiz məlumatlar isə belədir. Nizamnamə kapitalı 2000 AZN təşkil edən ASD Qrup QSC-nin 2019-cu ilin oktyabrında qeydiyyata alınıb. Bu da o deməkdir ki, şirkət qeydiyyata alınanda Zaurun cəmisi 21 yaşı olub.
Bu ilin avqustun ayının 30-unda imzalanan 22 milyonluq müqavilənin gördüyü iş və nəticələr bizə və cəmiyyətə olduqca maraqlı gəldi. Etmə tənbəllik, həmin əraziyə bir baş çəkək dedik. Bir neçə texnikanın çalışdığı Kərəmli kənd ətrafı qızıl mədənlərinin axtarılması prosesini təhlükəsizlik səbəblərindən sadəcə qıraqdan izləyə bildik. Dövlət satın almaları ilə bağlı rəsmi elektron portalda araşdırmalarımızı davam etdirərkən qarşımıza bir neçə maraqlı fakta çıxdı. Belə ki, Azərqol Qapalı Səhmdar Cəmiyyəti SMTEC MMC adlı şirkətə müqavilə bağlayıb. Müqavilənin dəyəri ekranda gördüyünüz kimi 3.916.605 manat təşkil edir. Müqaviləyə əsasən Daşkəsən rayonu Çovdar Filiz emalı sahəsinin 4-cü torpaq ələbləşdirmə ərazisi üçün lentli konveyerlərin alınması və quraşdırılması tenderi elan edilib. SMTEC MMC-nin sayta yerləşdirdiyi VÖN ünvanını axtarışa vurduqda maraqlı bir görüntü əldə etdik. Öncə qeyd edək ki, digər VÖN nömrələri kimi bu da 10 rəqəmli deyil, 9 rəqəmlidir. 4 milyona yaxın bir tenderdə qalib olan SMTEC MMC Vergilər Nazirliyinin rəsmi axtarış elektron ünvanında mövcud deyil. Üstəlik, müqavilə bu il ötən ayın 23-də imzalanıb. SMTEC MMC-nin Google üzərindən axtarış etdiyimiz zaman bu şirkətin varlığına dair heç bir əlavə məlumata rastlamadıq. Araşdırmalarımız zamanı tender qalibləri və tender elanları haqqında daha bir neçə fakt diqqətimizi çəkdi. Belə ki, bu ilin iyun ayının 16-sında Azərgold EGSC daha bir elan edir. Müxtəlif növ mal materialın satın alınması. Müxtəlif növ mal material deyərkən Azərgold şirkətinin rəhbərliyi konkret nəyi nəzərdə tutub, bu bəlli deyil. 955 min manatlıq müxtəlif növ mal material görəsən nələr idi ki, onların hamısını Lab Test Qapalı Səhmdar Cəmiyyəti təşkil eləyə bilib. Bakı şəhəri Nərmanov rayonu. İbrahim Paşa Dadaşov ev 52 mənzil 115 ünvanında qeydiyyatdan keçən Lab Test GSC-nin nizamnamə kapitalı 2000 AZ-ni təşkil edir. Rəhbəri isə Sadıqov Anar Ramizoğludur. Anar Sadıqovun adı isə bizə sığorta şirkətindən tanışdı. Anar Ramizoğlu Sadıqov ASC Standart Sığorta Şirkətinin İdarə Heyətinin sədri vəzifəsində həmçinin 11 ildən artıq bank sahəsində müxtəlif rəhbər vəzifələrdə çalışıb. Onu da qeyd edim ki, Azərbaycan Mərkəzi Bankı Standart Sığorta Şirkətinin lizensiyasını da ləğv edib. Çox uzağa getmədən elə həmin ilin həmin ayında düz bu müqavilədən bir həftə öncə Azərqol GSC Bakı Tekstil Fabriki MMC adlı şirkətlə koronavirus infeksiyasından qorunmaq məqsədi ilə istifadə olunan birdəfəlik tibbi maskanın satın alınması məqsədi ilə 7212 manatlıq müqavilə imzalayıb. Bu, sıradan bir müqavilə kimi görünə bilər və normal şəkildə qəbul oluna bilərdi. Azərgold bundan bir neçə ay öncə eyni adla yenidən tender keçirməsəydi. Belə ki, dekabr ayında Azərgold tibbi maskaların alınması üçün tender elan edir. Tenderin məbləği isə nazinə çox 50.622 manat təşkil edir. Rəsmi 204 nəfər işçiyə malik Azərgold GSC-nin 50.000 manatlıq maskasını topdan satış qiymətləri ilə hesablasaq 318.000 maska edir. Onu da 180 günə böldükdə 1767 ədəd, yəni 204 nəfər işçi üçün hər birinə ayrı-ayrılıqda gündəlik 8 ədəd tibbi maska təşkil edilir. Beləliklə, bizim sadə məntiqlə apardığımız araşdırmalar kənardan aşkar edilə biləcək dərəcədə aydın olan maliyyə maxinasiyaları ilə dolu olan Azərgold ESC-nin görün indi daha dərinlərə inəndə nə qədər yeyinti faktı var. İndi isə dəyərli izləyicilərimiz, soruşa bilərsiniz ki, bu soyğuncu ata-oğul tenderlərinin arxasında dayanan güclü məmur kimdir? Məsələ bundadır ki, bu yeyintilərin izləri çox təəssüf ki, ölkədə bu günə qədər ən proqressiv və ən az korrupsiyalaşmış məmurlardan hesab edilən İqtisadiyyat Naziri Mikayıl Cabbarova qədər gedib çıxır. Belə ki, Mikayıl Cabbarovla Zakir İbrahimov bacanaqdılar. Bu həm də o deməkdir ki, bu hər iki şəxs Müəllif Hüquqları Agentliyinin direktoru Kamran İmanovun kürəkənləridir. Bəli,
Kamran Sultanoğlu İmanov, Azərbaycan Respublikasının Prezidentinin 19 noyabr 2008-ci il tarixli 55 nömrəli sərəncamı ilə Azərbaycan Respublikası Müəllif Hüquqları Agentliyinin sədri vəzifəsinə təyin olunub. Hörmətli Kamran müəllim, bundan əvvəl isə Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında İçər Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin rəis vəzifəsində çalışıb. İbrahimovlar ailəsinə yaxın mənbələrin verdiyi məlumatlara görə, son bir il ərzində ümumi dəyəri 30 milyon manatdan daha çox olan 3 layihəni Zakir İbrahimovun oğlu Zaur İbrahimovun şirkətinə və ya şirkətlərinə veriblər. Mənbəmiz yazır, bunlar qızıl kimi insanlardır və hətta deyərdik ki, qızıl ailədirlər. Ata Zakir İbrahimov Azərqol Qapalı Səhmdar Cəmiyyətində sədir, ana Nailə İbrahimova qızıl satışı ilə məşğul olan şirkətdə rəhbərlik edir, övladları isə Zaur İbrahimov Azərqol QSC-nin bütün tenderlərinin qalibi olur. Əlavə məlumat olaraq deyək ki, Zakir İbrahimovun əsas mülkləri xaricdədir. Xanımı Nailə İbrahimova hüquqi ünvanı Bakı şəhəri Həqiqət Rızayevə küçəsi ev 5, mənzil 21B olan Lavetta Group MMC-nin sahibidir. Qeyd edək ki, bu şirkətə və ailəyə ilk baxışdan heç bir adiyyatı olmayan Abbas Quliyev Doğrul Aydınoğlu adlı şəxs rəhbərlik edir. Şirkət 2020-ci ilin sentyabrında bağlanacağı elan edilsə də, hələ də fəaliyyətini davam etdirir. Şirkətin rəsmi saytında yazılan məlumatlara əsasən, şirkət Bakıda INT Hill, Faro, Pandora və Montegrappa kimi konseptual mağazalar ilə təqdim olunur. Şirkət lüks avadanlıqları klassik dizayner sərgəlik işləri ilə ixtisaslaşdırılıb. Kanlonçun araşdırma qrupunun növbəti verilişinin sonuna gəlib çatdıq. Göz qamaşdıran, gözəlliyi ilə qiyməti ilə ağılları başdan alan əsrarəngiz qızılların dövlət büdcəsinə deyil, bir qrup şəxsin cibinə axdığını görmək məyus edicidir. Biz qanunsuzluqları tapıb, aşkar edib, çıxarıb və cəmiyyətə təqdim edirik. Gerisi dövlətimizin, cavabdeh orqanların və ən əsası millətimizin öhdəsinə düşür. Bu şəxsləri layiqincə cəzalandırmaq və oğurladıqları dövlət büdcəsinə qaytarmaq ehtiyacı olacaq.